Salam Cavid, hər vaxtın xeyir olsun. Sizi və tamaşaçıları Şuşadan salamlayırıq. Biz hazırda Şuşada Qarabağ Otelinin qarşısındayıq. Və artıq bundan əvvəlki xəbər buraxılışlarında məlumat vermişdik ki, Türkiyənin vitse prezidenti Fuad Oktay Azərbaycanda rəsmi səfərdədir. Bugün isə Qarabağdadır. Və bir qədər öncə artıq mətbuat konferansı yekunlaşdı. Mətbuat konferansında baş nazir Əli Əsədov Türkiyəli rəsmi qonağı Şuşada salamlamaqdan məmnunluq ifadə etdi və bildirdi ki, Şuşada olmaq elə Fuad Oktayın öz şəxsi arzusu olub və bugün arzusunu reallaşdırıb. Türkiyəli rəsmi qonaq isə öz çıxışında bir sıra məqamlara diqqət çəkdi və vurğuladı ki, bütün beynəlxalq təşkilatları Qarabağı, Şuşanı görməyə dəvət edirik. O mənada ki, bu ərazilərdə 30 il müddətində erməni vəhşiliyinin hazırda biz şahidi oluruq və bu vəhşiliyin şahidi olmaq üçün də məhz elə beynəlxalq təşkilatlara səsləndim. Eyni zamanda Fuad Oktay dünənlərim baş nazirin iştirakı ilə, Azərbaycanın baş nazirinin iştirakı ilə baş tutan İqtisadi əməkdaşlığın genişləndirilməsi üçün Hökumətlərarası Komissiyanın 10-cu iclasından danışdı və eyni zamanda biznes forumun keçirilməsindən də bəhs etdi və bildirdi ki, İki ölkə arasında bir sıra əlaqələrin inkişaf etdirilməsi üçün müxtəlif anlaşma memorandumları imzalanıb və bundan sonra da iki ölkə arasında müxtəlif sahələrdə ticarət, sənaye, kənd təsərrüfatı və bir sıra sahələrdə iki ölkə arasında əlaqələrin inkişafı ilə bağlı addımlar atılacaq və hazırda da sevindirici haldır ki, əlaqələr yüksələn xətt üzrə inkişaf edir. Qeyd etdiyim kimi, mətbuat konferansı artıq başa çatıb və bu səfər çərçivəsində əlbəttə bundan öncəki xəbər buraxılışlarında da məlumat vermişdik. Şuşa şəhəri ilə gəzinti də olmuşdu. Qonaqlar Vaqifin məqbərəsini, Cıdır düzünü ziyarət etdilər. Eyni zamanda Xan qızı Natavanın evini gördülər və Xan qızı bulağının suyundan içdilər. Şuşa şəhər meydanında oldular, gülələnmiş heykəllərlə tanış oldular və baş nazir Əli Əsədovla yanaşı prezidentin Şuşa şəhəri üzrə xüsusi nümayəndəsi Aydın Kərimov da müşahidə edirdi qonaqları və hər bir tarixi məkanla bağlı qonaqlara ətraflı məlumatlar təqdim edildi Cavid. Belə çatdırmaq istədiyimiz məlumatlar bunlar idi. Buyurun, söz yenidən sizdədir.